Nəhayət ki, uzun müddət sonra paytaxt Bakıya qar yağdı. Paytaxt sakinləri, xüsusilə də az yaşlılar, uşaqlar qarın yağmağına sevinir. Ancaq özü ilə birlikdə sevinç, xoşbəxtlik gətirməklə yanaşı həm də fəsadlar gətirdi. Paytaxtın müxtəlif küçələrində, əsasən də mərkəzi yollarda qeyri-sabit hava şəraiti səbəbindən avtonəqliyyat vasitələrinin hərəkətində problemlər yaşanıb. Yollar buz bağlayıb və müşahidələrimiz onu göstərir ki, sürücülər avtomobillərini minimum sürət idarə edirlər və hazırda avtomobildə temperatur göstəricisi çöldə temperaturun -1 olduğunu göstərir və güclü yağan qar yollarda hərəkəti məhdudlaşdırıb. Qeyri-sabit hava şəraitinin paytaxtın mərkəzi küçələrində yaratdığı fəsadları aradan qaldırmaq üçün Bakı Şəhər İcra Hakimiyyətinin ağır texnikaları mərkəzi küçələrdə gecə saatlarında durmadan çalışırlar və duzdan istifadə olunaraq mərkəzi küçələr buzdan təmizlənir ki, avtonəqliyyat vasitələri rahat şəkildə hərəkət edə bilsinlər.